بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. أم بلينزي تبريك ليري هرتك إكي تلفي الله مبارك لسين الحمد لله قردشنا المزدي و آلة حياتي قرماق مهم مسألerden de insan hayatında. İnsan hem insan kimliği hem dinde de kamilliğe doğru gelir. Aile hayatı Kur'an'da. Elbi ki kamilleşir. Ve hemsinin necə kardeş de məclisi aparan deyir ki gözəl gündür. Elbette gözəl gündür. Yani Muharrem ayında en efsel əməllərdən biri toy eləməkdir. Toy eləməyi. Yani en efsel əməllərdəndir. Demək olar. Çünkü hərdən olub ki, məsələn, bidət əhli hansısa bir məsələni iptal eləyəndə, əməl eləməyəndə, əhlüssünnə məhz o əməli ediblər. Ki insanlar elə bilməsinlər ki, bu əməl hansısa vaxtda, hansısa yerdə, hansısa necür edilmir göy ki. Amma əksinə, əlhamdülillə, Məhərrəm ayda, Məhərrəm ayı Allahın ayıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem Allah'a nisbət edir. Şəhrullah. Və həmçinin gözəl gün var, Aşura. Aşura deyəndə Musa aleyhisselam bizə yadımıza düşür. Musa aleyhisselam. Çünki Aşura Musa ilə bağlıdır İslamda. İslamda, müsəlmanlarda. Aşura Musa ilə bağlıdır. Musa ilə Firavunun söhbəti. Musa qələbə çalır. İslam budur. Bir İslamdan danışmalıyıq. Yəni təəssüf ki, hərdən görürsən bəzi çıxışlar İslam deyil. İslamda olmayan bir şeyə insanları yönətmək, din adı vermək, bəzətmək, o olmaz, haramdır. Dinin adından yalan danışmaq olmaz. Dində olmayan şeyi din kimi göstərmək haram da olmaz. Elhamdülillah biz əhlüsünə və cəmayı və əqidəmiz elhamdülillah təmizdir. Bizim əqidəmiz elhamdülillah səhihdir. Rahat deyə bilirik bunu. Nə üçün? Çünki əqidəmiz mənbəyi nədir? Quran, sünnə və sələfin fəhmi. Sələf biz deyəndə, yəni Peyğəmbər sallallarsa, sahabələr, tabiinlər və kim olan yolunda deyin deyəcəm. Amma bidət əhli əhli deyil. Bidət əhlinə fikir versək, onların fikirləri, onların hətta ehtiqatları, mənhəcləri, baxışları, Quran sünnəyə düz gəlmir. Lakin biri deyə bilər ki, bəs Qurandan dəli gətirilər. Ola bilər, nəsə oxşayır da məsələn. Nəsə oxşayır, bidət əhli əsas dəliləri mütəşəbbihdir. Yəni oxşar. Məsələn, Musa aleyhisselam vurdu daşa, 2 dənə, 12 dənə çeşmə açıldı. Biri gəlir ki, dəlildir ki, 12 rəqəm müqəddəsdir. Sadəcə 12-dir. Dəlillər belədir. Açıq aydın dəlili yoxdur. Həmçinin sünnədə. Açıq aydın dəlillər yoxdur. Olsa da nədir? Ya zəifdir uydurma, yuxuda rivayətlər və ya şeyximiz belə deyib. Elhamdülillah, əhl-i sünnədə belə şey yoxdur. Mən məstərləri güclüdür. Səhihdir. Quran, sünnə, sələfin fəhmi. Elhamdülillah, bizim əqidə səhihdir, yəni səhih əqidədir. Həmçinin əqidəmiz əminəmanlıqdır. Yəni sələfi əqidəsində olan əmin insan olur. Yəni ondan xəyanət olmaz, nə dövlətə, nə başqasına olmaz. Əqidəmiz əminəmanlıqdır. Əminəmanlığı təbliğləyir, tələb eləyir. Bu da bidət əhli müxarifdir. O birisilər
bidət əhlləri, hamısında problemlər var görsən gidələndə. Mənhəcləndə problemlər var. Yəni, biz özümüz də bir gün görürük ki, qardaşlar, dindən istifadə edənlər çoxdur. Din adına insanları hətta öldürürlər. Özdə kimləri öldürürlər? Hətta müsəlmanları. Deyirlər, biz müsəlman onları öldürürlər. Yəni, elə firqələr var ki, özlərindən başqa-başqa müsəlmanı tanımırlar. Deyirlər, biz müsəlman bizik. Əlhamdə bizim əqidə əmin əqidədir. Arxain əqidədir. Həmçinin, qardaşlar, əqidəmiz qani edəndir. Yəni, kim eşidir əhl-i sünnəni, razılaşır. Yəni, adam əgər xarab eləməyiblərsə beynin bunu, xarab eləməyiblərsə minbir gecənin ağıllarına, yəni, bizim əqidənin işini də təsdiqləyir. Ona görə, 90-cı ildən sonra, lənəhumullah, o kommunistlər məhv olandan sonra, cəmaat fikirləri təzə idi. Bu əqidənin işindən ki, hamı qəbul edirdi. Bu əqidənin işindən ki, mən özüm. Yəni, sələf olmamışdan qabaq turist idim. Yəni, demək olar ki, neçədən firqədə oldum. Sələfi əqidəsini işindən idim, amma mən bunu axtarırdım. Bak, bunu axtarırdım mən. Qani edəndir. İnsan nə istəyir daxilində, onu istədiyi əqidədir. Və s. və s. Çox danışıq, qardaşlar. Allah razı olsun, Allah mübarək eləsin, gözəl aydayıq. Mübarək eləsin, xeyirli olsun, bərəkətli olsun. Allah bizə şifa aydınlardan etsin. Allah müsəlmanlara kömək olsun. Və səlamu aleykum və rəhmətullah və bərəkətuhu.